Media və Hüquqi Mariflendirme adlı işgüzar konferans isə Respublika Baş Prokurorluğunun təşkilatçılığı ilə Qazax şəhərində keçirilib. Məqsəd regional media, qeyri-hökumət təşkilatları və vətəndaş cəmiyyəti institutları ilə kommunikasiyanın möhkəmləndirilməsidir. Tədbirdə Qazax, Tovuz və Astapa rayon prokurorları və əməkdaşları, media qurumlarının və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. Çıxışlarda media və qeyri-hökumət təşkilatları ilə kommunikasiyanın gücləndirilməsinin zəruriliyi qeyd edilib. Eləcə də informasiya təminatında əlçatanlığın artırılması təklif olunub. Konfransda narkomaniya ilə mübarizə yolları da müzakirə edilib.